Uşaq üçün ən yaxşı qida ana südüdür. Uşaq həyatının ilk 6 ayında yalnız ana südü almalıdır. Əlavə qidalara həyatın 6-cı ayından keçmək lazımdır. Bəzən 4 ayından da əlavə qidalara başlamaq olar. Hər bir uşaq həyatın 15-ci gündən başlayaraq vitamin D almalıdır. Yumurta sarısını həyatın 8-ci ayından başlayaraq uşağa vermək olar.